hazırda bir ölüm xəbəri var, onu diqqətinizə çatdıracaq. Sabiq millət vəkili Hadı Rəcəbli dünyasını dəyişib və belə ki, Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin keçmiş sədri Hadı Rəcəblinin səhhətinin pisləşməsi ilə əlaqədar aprelin 17-sində saat 6:38 radələrində, yəni səhər saatlarında Respublika Təcili və Təxirə Salınma Tibbi Yardım Mərkəzinə çağırış daxil olub, çağırış ünvanına Təcili Tibbi Yardım Briqadası cəlb olunub, Hadı Rəcəblinin həkimə qədər ölümü qeydə alınıb və qeyd edək ki, Hadı Rəcəbli 1-ci, 5-ci çağırış üzrə Azərbaycan Milli Məclisinin deputatı olub və eyni zamanda Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri olub. Allah rəhmət eləsin. Allah rəhmət eləsin.